Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir, sənədi kupçadır, ipoteka üçün də yararlıdır. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Daxil olaq evə. Evin yanında eyni proyektdə əlavə ev də var. Qohum ailələr üçün uyğundur. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq, sağda ikinci yataq otağı və girişdə sağda isə qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 2 sotdan inşa olunub, 3 otaqdan ibarətdir. Sənədi kupçadır. Qiyməti 85.000 manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 85.000 manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.